Park yaşayış kompleksinin konferans salında Azərbaycan Ağır Atletika Federasiyasının 2018-ci il üçün ümumi hesabat iclası keçirilib. Tədbirdə qurumun rəhbər şəxsləri, həmçinin məşqçilər, hakimlər, digər ağır atletika mütəxəssisləri iştirak ediblər. İclasda Federasiyanın baş katibi Rizvan Rəsulov AAF-ın ötən ildəki fəaliyyəti ilə bağlı geniş hesabatla çıxış edib. Baş katib Ağır Atletika Federasiyası İctimai Birliyinin 2008 və 2012-ci il Olimpiya oyunlarında çıxış edən atletlərdən götürülən nümunələrin yenidən analiz nəticəsində çıxan doping qərarına görə aldığı bir illik cəza və bu cəza nəticəsində yaranan problemlərin həlli, durumdan çıxış istiqamətləri barədə danışıb. O həmçinin il boyu təşkil olunan daxili yarışlar, təlim məşq toplanışları, mütəmadi keçirilən antidoping seminarları və çoxsaylı yoxlamalar, paytaxt və regionlarda idman qurğularının inşası və bərpası, zallara ağır atletik avadanlıqlarının paylanılması, çəkilən xərclər, il ərzində beynəlxalq yarışlarda əldə olunan nəticələr barədə məlumat verib. Hesabat dinlənildikdən sonra iclas iştirakçılarını maraqlandıran suallar cavablandırılıb, müzakirələr aparılıb, müxtəlif təkliflər səsləndirilib, sonda hesabat səsə qoyulub və yekdilliklə qəbul olunub.